Həmin yarışlarda fərqlənən idmançıların böyük əksəriyyəti Bakı Peşəkar Karatıdo Akademiyasının yetirməsidir. Belə ki, Kamran Əliyev 15 yaşa qədər idmançılar arasında qızıl medalın sahibi olub. 65 kilogram çəki dərəcəsində gənclərin turnirində Fərid Qurbanov da öz komanda yoldaşlığının uğurunu təkrar edib. Ən ağır çəki dərəcəsində isə Tali Əkbərov fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Daha iki idmançı Vüsal Abdullazadə və Malik Abbasov yarışları müvafiq olaraq gümüş və bürünc mükafatlarla başa vurublar. Nailiyyətlərin əsası Bakı Peşəkar Karatıdo Akademiyasının məşq salonunda qoyulur. Yeni yaradılan bu tədris mərkəzində məşqərlərə Peşəkar Karatıdo Akademiyasının direktoru 5-ci Dan Qara Kəmər sahibi Sabir Süleyman başçılıq edir. Onun özü də mötəbər beynəlxalq yarışlarda dəfələrlə fərqlənib, həm dünya, həm də Avropa çempionatlarında 3 dəfə qızıl medalın sahibi olub. Qazandığı uğurlara görə beynəlxalq təşkilatlar da ona etimad göstəriblər. Sabir Süleyman World All Star Competition Organization, eləcə də Simido Karatıdo Federasiyasının Azərbaycan nümayəndəliyinin rəhbəridir. İl boyu mütəmadi olaraq məşq prosesi getdiyi halda idmançılar həm beynəlxalq, həm yerli seminarlarda, həm də beynəlxalq və yerli yarışlarda da öz güclərini sınayıblar. Və bunlardan mən bir neçəsini vurğulamaq istərdim. Bakı Peşəkar Karatıdo Akademiyasının açıq birinciliyi keçirildi və bu birincilikdə də əsasən akademiyanın döyüşçüləri qalib və mükafatçı sıralarına düşdülər və Göyçayda Peşəkar Karatıdo üzrə Respublika Çempionatında da Bakı Peşəkar Karatıdo Akademiyasının döyüşçüləri öz güclərini sınadılar və yuxarı kürsülərdən yer tutdular və bir daha öz məktəblərinin düzgün istiqamətdə olduqlarını göstərdilər. Və sonuncu yarışlardan bizdə qeyri-olimpiya döyüş növlərinin dünya çempionatı idi və nəzərinizə çatdırıram ki, bu yarışa Azərbaycan milli yığma komandası ilk dəfə idi ki, qatılırdı və bu yarışda iştirak etmək üçün peşəkar karatedoçulara həvalə olunmuşdu və biz də 16 nəfər milli yığma komanda heyətində Portuqaliyanın Vaqo şəhərində iştirak etdi və gözəl nəticə ilə 4 qızıl, 1 gümüş və 1 bürünc medalla vətənimizə qayıtdıq. Bayrağımızı qaldırıb himnimizi səsləndirdi. Bu zəfər böyük zəfərdir və bu zəfərin ardı inşallah gələcək. Biz yeni klublarla, yeni təşkilatlarla əməkdaşlıq edirik. Peşəkar Karatıdonun artıq xarici ölkələrdə də filialları açılıb. Təşkilatın filialları Almanya, Rusiya, İran, Türkiyə və başqa ölkələrdə artıq fəaliyyətə başlayıb. Növbəti mövsümdə 2015-ci ildə keçiriləsi Dünya Çempionatında Bakı Karatıdo Akademiyasının rəhbərliyi həmin filialların nümayəndələrini də seçmə komandaya cəlb etmək niyyətindədir. Bundan başqa klubun Gəncə, Yevlax, Naxçıvan, Ucar, Quba, Qusar və başqa bölgələrdəki yetirmələrinin yüksək hazırlıq səviyyəsinə böyük ümidlər bəslənilir. Karateçilərin məşqi üçün yaradılan şərait onların məsuliyyətini bir qədər də artırır. İdmançıların texniki və fiziki hazırlığı Azərbaycan birinciliyində bir daha sınaqdan çıxarılacaq. Və yalnız bundan sonra seçmə komandanın təlim məşq toplanışlarına cəlb olunması idmançıların siyasi müəyyənləşəcək.